Vaşinqton şəhərinin məri Myurel Bowser Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 103-cü il dönümü ilə bağlı 28 may tarixini Respublika günü elan edib və bəyannamə imzalayıb. Bəyannamədə 1918-ci ildə Müsəlman dünyasında ilk dəfə olaraq parlamentli demokratik respublikanın yaradılması qeyd olunub. Bildirilib ki, dünyada 50 milyon azərbaycanlı yaşayır, 10 milyon azərbaycanlı diaspor təşkil edir və Vaşinqton şəhəri bu icma üçün ilk 10 şəhər arasında yer alır. Qeyd edərək ki, Amerika Birləşmiş Ştatlarının Şimali Karelina ştatında 5 böyük şəhərində də 28 may tarixinin Azərbaycan Respublikası günü kimi elan olunması haqqında bəyanat imzalanıb.